strateji əhəmiyyəti olan Murovlar silsiləsindəki Murov zirvəsinin azad edilməsi hər mənada, xüsusilə hərbi nöqtəyi nəzərdən çox böyük əhəmiyyət kəsbidir. Bu sözləri hərbi ekspert Üzeyir Cəfərov cəbhənin Göronboy istiqamətində qoşunlarımızın keçirdiyi hərbi əməliyyat nəticəsində Murovdağ silsiləsindəki Murov zirvəsi azad olunması ilə bağlı danışarkən deyib. 3000 metr yüksəklikdə çətin dağlıq şəraitində hərbi əməliyyatları həyata keçirmək asan iş deyil. Ordumuz bu çətin və şərəfli vəzifənin ötəsindən çox uğurla gəldi və yaxın zamanlarda bunun davamını görəcəyik. Murovdağın işğal altında olması əvvəlki illərdə bizim üçün çox ciddi problem yaradırdı. Hesab edirəm ki, o yolun açılması bizə həm Kəlbəcər istiqamətində, həm də digər istiqamətdə irəli getməyimizə şərait yaradacaq. İndi işğal altında olan bir çox əraziyə, xüsusilə Ağdara yoluna ordumuz nəzarət edir. Ümid edirəm ki, yaxın günlərdə biz yeni xoş xəbərlər eşidə bilərik. Əmin adımlarla Qarabağa doğru gedirik.